baş prokurorluq haradan bilirdi ki, o 5 gündən sonra çıxacaq rəydə belə bir nəticə olacaq. Burada iki variant olabilir. Azyaşlı Nərmin Quliyevanın qətlində təqsirli bilinən İlkin Süleymanovun Gəncə Ağır Cinayətlər Məhkəməsində davam edən növbəti məhkəmə prosesi təxirə salınıb. Məhkəmə binası qarşısında mətbuata açıqlama verən İlkinin yaxınları diqqət çəkən məqamları dilə gətiriblər. Süleymanovun qohumu deyir ki, İlkinin həbsindən sonra onun günahsızlığına əmin olan kənd sakinləri, qohumlar müxtəlif instansiyalara, o cümlədən Prezident Administrasiyasına, Ombudsmana məktublar yazmışdılar. O dövrdə baş prokuror olan Zakir Qaralov da həmin qurumlara cavablarında iddia edirdi ki, İlkinin bu cinayəti törətməsi konkret faktlarla sübuta yetirilib. Qaralov Ombudsman Səbinə Əliyevaya 22 yanvar 2020-ci il tarixli cavab məktubunda göstərib ki, Süleymanovların evindəki divar və daşın üstündən azyaşlı Nərminə aid olduğu güman edilən ikinci qrup insan qanı tapılıb. Süleymanovun sözlərinə görə, həyətin divarında və daşın üstündə qan nümunəsi ilə bağlı ekspertizanın rəyi yanvarın 27-sində çıxıb, prokurorluğa isə bir ay sonra, fevralın 21-də göndərilib. İlkin həbs olunur ayın 10-unda və biz də bilirik ki, rəsmi olur. Və biz kənd cəmiyyəti, hər kəs, biz də bilirik ki, İlkin günahsız yerə tutulur. Biz prezidentdən tutmuş, bütün hüquq mühafizə orqanlarına, ombudsmana, hər kəsə müraciət edirik ki, bu qanunsuz həbsdir. Onlar da öz növbəsində müraciət edirlər baş prokurorluğa ki, bu kənd cəmiyyəti, bu şəxslər iddia edirlər ki, İlkin qanunsuz tutulub, xahiş edir, ədalətli araşdırma aparılsın, ciddi yanaşın bu məsələyə. Onlar da öz növbəsində, baş prokurorluq da həmin adiyyatı qurumlara məktub göndərir ki, biz doğrudan da araşdırma aparırıq, İlkin özü etiraf edir, hətta İlkin yine həyətinə girəndə həyət divarından qan ləkəsi tapılır və bu qan ləkəsi divardan və daş parçasından qan ləkəsi tapılır. Və bu ikinci qrup insan qanıdır. Belə olub. İkinci qrup insan qanıdır. Və Nərminin qanı da ikinci qrup olduğuna görə ehtimal olunur ki, bu Nərminə aid ola bilər. Bu cavabları yazır Ombudsmana. 22 yanvarda. Amma o 22 yanvarda ümumiyyətlə elə bir nəticə, elə bir ekspertizə rəyi yox idi. Ekspertizə rəyi ondan 5 gün sonra 27-si yanvar 2020-ci ildə çıxır. İndi baş prokurorluq haradan bilirdi ki, o 5 gündən sonra çıxacaq rəydə belə bir nəticə olacaq. Burada iki variant ola bilər. Ayrıca daşdan söhbət edəcək. Onu da qeyd edəcək. İki variant ola bilər. Bir, ya o qanı özləri, öz əllərindən töküblər ora. İki də ki, ya onlar özlərinə əmin olublar ki, ekspertizə təzyiq eləyib istədikləri nəticəni ala biləcəklər. Əks təqdirdə, heç bir halda onlar 5 gündən sonra çıxacaq nəticəni bilə bilməzlər, onlar sehirbaz deyirlər, cadugar deyirlər, nə bilim, bilici deyirlər, Nostradamus deyirlər. Və ondan əlavə də 27-si bu nəticə yekunlaşır və baş prokurorluğa 21 fevralda təqdim olunur. Ondan təqribən bir ay sonra. Onun özə məmalıdır. Necə olur ki, bir aydan sonra təqdim olunur? Çox güman ki, onların arasında mübahisə gedir. Və eyni zamanda baş prokurorluq deyir ki, divardan və daş parçasından çıxan qan ikinci qrup qandır. Amma ekspertizə rəy verir ki, daş parçasından çıxan qan məlum eləmək olmur ki, hansı müəyyən etmək mümkün deyil. Başa düşürsünüz mü? Necə ola bilər? Bax, bu ayrıca bax, bu fark. Kifayət eləyər ki, cinayətin saxtakarlığını sübut eləsin və həmin şəxsləri cinayət məsuliyyətinə cəlb eləsin və ilkin dərhal azad eləsin. Cənab Prezident, təkcə bu fark. Bax, bu ciddi faktdır ki, cənab Prezident, baş prokuroru hardan bilirdi ki, ikinci qrupdur. Baş prokuror hardan bilirdi ki, daşın üstlərindən tapılan qrup ikinci qrupdur, amma ekspert rəy verir ki, ümumiyyət qrupu müəyyən etmək mümkün olmadı. Bu nə deməkdir? Bu deməkdir, insanın azadlığını əlindən almaq üçün vəzifələrindən sui-istifadə edirlər. Bu o deməkdir. Qərəzli olublar. Necə ola bilər? Bundan bağlı. İkisində baş ombudsmana məktub göndərir. Baş prokurorluq, keçmiş baş prokuror Zakir Qaralov öz imzası ilə ombudsman Səbinə xanıma məktub göndərir və imza atır. Və ortada heç bir ekspert rəyi olmadan və o ekspert rəyi də yekunlaşır 27-si, ondan 5 gün sonra. Hələ bu yekunlaşır və nəticə 27-si məlum olur. Ondan sonra 21 fevralda isə, ondan bir ay sonra, hələ baş prokurorluq təqdim olunur. Baş prokurorluq, deməli, ya bu qan ləkəsini öz əlindən töküb əmin olub ki, bu ikinci qrupdur, yaxud da ki, o əmin olub ki, bu qan ləkəsi ikinci qrup olmasına dair ekspertə təzyiq edib, o nəticəni alacaq.
Və bu çox ciddi faktdır. Əslində, biz səslənirik buradan hüquq mühafizə orqanlarına, bugünkü baş prokurorluğa, dövlət təhlükəsizlik xidmətinə. Biz Azərbaycan Respublikasının vətəndaşıyıq. Biz aydan marşdan gəlməmişik. Biz erməni vətəndaşı deyilik. Biz qanun Azərbaycanda bir təbəqə üçün, ancaq bir təbəqə üçün deyil. Qanun hər kəs üçündür. Əgər qanunla ədalətli araşdırma aparılsa, cinayətkar ortadadır. Bu açılmış cinayətkardır. Biz baş prokurora dəfələrlə meydi ora atan şəxsin adını yazıb göndərmişik. Və hər kəs də bilir ki, o meydi ora kim atılır. Və bu ip ucundan tutub o cinayəti törədən adam tapmaq 2 vur 2-dir, açılmış cinayətdir. Hər kəs də bilir bu cinayəti ilkin törətməyib. Necə ola bilər? Baş prokuror bütün kənd müraciət edir 300 nəfər ki, ilkin altına tutulub. Baş prokuror deyir ki, "Yox, siz yalan danışırsınız. Mən ilkin ayın 10-unda tutmuşam." O qədər sağ, hələ biz bunun bir dənəsini deyirik. Hələ qabaqda o qədər sürprizlər var ki, inandırım sizi. Siz onları eşitdikcə dəhşətə gələcəksiniz. Yəni ki, Azərbaycanda bu qədər haqsızlıq olarmı?